Gecə saatlarında Tovuz rayonunun Heydər Əliyev prospektində baş verən avtomobil qəzası nəticəsində qaz xətti yararsız hala düşüb. Nəticədə 800 abonentin qaz təchizatında müvəqqəti fasilə yaranıb. Şəmkir Regional Qaz İstismarı İdarəsinin əməkdaşları hadisə yerinə cəlb olunub və səhər saatlarından qaz təminatının bərpası işlərinə başlanılıb. Prospektdəki diametri 108 mm olan qaz xətti yararsız vəziyyətə düşüb. Eyni zamanda diametri 159 mm olan yerüstü istimara hələ verilməmiş qaz xəttinə də ziyan dəyib, o da yararsız vəziyyətə salınıb. Yaxın saatlarda qaz təchizatının bərpası işləri təmin olunacaq. Hazırda qəza ilə bağlı müəyyən hüquqi prosedurlar aparılır.